Salam əziz izleyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə hazırladığım pul və toyuq sinəsindən ləvənginin reseptini bölüşəcəyəm. Öncə ərzaqlarımızı bişirmək üçün hazırlayaq. Demək, ilk növbədə 2 ədəd orta ölçüdə soğanımızı doğrayırıq və sonra isə göbəlek göbələklərimizi də eyni qaydada doğrayırıq təxmini götürdüyüm qoz ləpəsini də doğrayıb hazırlayırıq. Sonra isə bişirəcəyimiz toyğun döşətini yuyub 2 hissəyə bölürük. iki ayırdıktan sonra onları yüngülvari döyecileyip açırıq. Gördüğünüz gibi yüngülvari döyecileyip açırıq ki içini koyduğunda pükmeyi bize asan olsun. Erzaklarımızı hazırladıktan sonra keçirik onları pişirmeye. Bir tavaya yağımızı və soğanımızı əlavə edib orta odda qazın üzərində qovrulana qədər bişiririk. Sonra isə üzərinə doğradığımız göbələkləri, duz, istiot sövqü görə əlavə edib onları da 1-5 dəqiqə birlikdə qovrulurub və sonda üzərinə doğradığımız qoz ləpəsini əlavə edib yenidən 5 dəqiqə qovurduqdan sonra odun üzərindən götürüb bir dairənin qaba boşaldırıq. Sonra isə toyuq döşətini hazırladığımız, düvəcildiyimiz toyuqun döşətinin içərisinə bir yemək qaşığı içlikdən qoyub gördüyünüz kimi rulo şəklində bükürük. Sonra isə bu büküklərimizi iki üzü qızarına gedər tavada qızartacağıq. Bunları da hazırladıqdan sonra tabaya dolu yağı töküb biraz qızdırırıq Sonra isə hazırladıqlar hazırladığımız fləmənginin yağın çərsinə qoyub iki yüzü qızarana qədər bişirərik Göbələkli quzlu ləvəngimiz hazır olduqdan sonra indi isə keçirik plovun bişməsinə. Demək, asan bir plov bişirmək istəyirsinizsə, bir dərin qazana yağ əlavə edirik və üzərində yağı əridirik və üzərindən yuyulub islatdığımız düyünü əlavə edirik. Sonra isə duzumuzu və üzərinə çıxana qədər suyumuzu və biraz da sar kökümüzü əlavə edib qarışdırıb qapağını qoyub bişiririk. Bu dəfə biz düyünü süzməyəcəyik. O tök düyümüz əlavə etdiyimiz suyu düyü bişə-bişə öz canına çəkir. Sonra isə suyu düyü canına çəkdikdən sonra isə onu bir 5-10 dəqiqə də bambotda demə qoyuruq. İndi isə keçək yeməyimizin son bölümünə. Süfrəyə verən zaman istədiyiniz kimi sunum hazırlayıb edə bilərsiniz. Mən isə gördüyünüz kimi bu cür sunum etdim. Çox dadlı, ləzzətli bir navanqa alındı. Hər kəs bəyəndi sizlər də hazırlayın əminəm ki siz də çox bəyənəcəksiniz. Bu günlük də bu qədər əziz izləyicilərim. Sağ olun, sağlamlıqla qalın. Görüşənə qədər.